Mən Xəlilova Vüsaləm. Artıq 13 ildir ki, öz fərdi təsərrüfatımda quşçuluq, heyvandarlıq, əkinçilik, bağçılıqla məşğul oluram. Bu işləri mən heç bir köməyim olmadan ağır şəraitdə yerinə yetirirdim. İl yarımdır ki, mən AFAQ layihəsi tərəfindən yem doğrayan aparatla təmin olunmuşam və bu aparat da mənə böyük dəstək olmuşdur. Ət və süd məhsullarının istehsalı ilə məşğul olmağı daha da genişləndirdik. Təsərrüfatımızda olan 6 baş heyvanların sayını 10 baş heyvana çatdırdıq. Artıq biz həm ətlik, həm südlük məhsulların istehsalı baxımından heç bir çətinlik çəkmirik. AFAQ layihəsinə qoşulduqdan sonra mənim təsərrüfatımda məhsuldarlıq 2 dəfə artmışdır. Bu sahəyə ayırdığım vaxt, zaman itkisi isə 2 dəfə azalmışdır. Məncə, belə layihələrin sayı çox olsa pis olmaz. Bunun nəyi pisdir ki, daha da bizə həvəsləndirmə yaradır, maraq oyadır, işimizi asanlıqla yerinə yetirməkdə bizə dəstək olur.